Salam hörmətli izləyicilər, kanal abunəçiləri, bu günləri möhtəşəm bir oyun. Uğur Badamdar göy formada ev sahibi, onun qulağı Libertad Zavrat komandası ağ formada geyimdə. Bugün bizim möhtəşəm oyun gözləyir inşallah. Güman edirəm ki, axıra kimi də möhtəşəmliyi qoruyub saxlayacaq, dostluq, qardaşlıq qalib gələcək. Bəli, ilk dəqiqələrdən hakim Xəlil Xəlilov. Necə? Nə deyirsən? Başa düşmədim səni. Sən birlə çək 720 ilə, so, narahat olma sən. Sən birlə çək 720 ilə. Bəli, bu günləri biz Aura Qaraçuxur arenadayıq. Bu günləri bizi maraqlı oyun gözləyir. Top gözləyirik, bəli, topa biraz hava vursunlar. Birazdan bu maraqlı oyun başlayacaq. İki komanda da çox iddialıdır. Ev sahibi Uğur komandası Göy Game'də onun kapitanı Bastanov Murad 7 nömrəli oyuncu Bastanov Murad. Bu günləri meydanda biz onu görürük. Bəli, fit çalındı və oyun başladı. Maraqlı oyun bizi gözləyir bu günləri və inşallah bu dediyimiz sözlərin əks taparaq. Bəli, ilk dəqiqələrdə centilmen sayaq hərəkətlə top rəqibə verildi. Bu günləri Uğur komandası yeni transferlərini təqdim edəcək. Təqdim edir Eşkin. Eşkin topladı. Sağa Murad. Murad top etdi. Out başladılar. Bəli, Uğur komandası yeni transferlərlə hamını şoka salıb. İndi inşallah görək oyunda biz bunu görəcəyikmi? Yoxsa yox. Eşkin mərkəzə. Eşkinin möhtəşəm zərbələri var. Eşkin, Rocky Eşkin, Murad. Uğur komandasının sponsoru Uğurlu İnşaat şirkətidir. Düzü biraz stadionda işıqlandırmada biraz problemlər var. Aydın, bəli, Aydın Qasımov, Libertad komandasının ulduz oyuncusu. Bəli, gördük, meydançıda ilk oyuna çıxdı, Dostluq Ligasında, B Ligada. Tural topladı. Biraz burada işıqlandırmada yüngülvaricə zəifliyi var, amma ebi yox. Dələr Şahin topladı. Libertad komandasının kapitanı Xəlilov Məhəmməd. Aydın topladı. Aydın gedir. Aydın pasını verdi. İyi. Bəli, gol. İlk dəqiqələrdə Çobanov Elmin hesabı açır və 1-0 hesabıyla Libertad komandası önə keçir. Libertad uğur 0, Libertad 1. Bəli. Bayaq topda dedilər havası azdır, biraz qaçatlayaq havadan içinə. İyi, aha, nəsə olacaq, maraqlıdır. Texnardı oyuncu, həqiqətən də yeni transferləri qəşəng oynayır. Eçin zaşdaladı bugün. Rocky Eçin. Dalni pas, Eşkin. Topa çatdı, amma top etdi. Bəli, nəsə Eşkin öz iradlarını bildirir. Komanda ilə Sobana verilmində top, Tural. Tural baxır. Tural diagonal pas. Eçin. Batibia üçün, sol üçün pasını da verdi. Qəşək, 8 nömrəli oyuncu. Və top dəyişdiriləcək. Bəli, top çox boşdur. Oyuncular öz iradlarını bildirdi ki, top boşdur. Uğur komandası hücumdadır, 8 nömrəli oyuncu komandası. Yox, pas çox səhv verildi.
Eşkinə top çatmadı. Rüfət kapıdan başlayacak. Bəli. Tural. Aydın. Aydın gedir. Texnar. Texi Aydın. Şedevr binədən transfer olunub bu turnir üçün komandaya. Top dirildi. Bəli. Perixvat. İyi. Eşkin. Eşkin vursa qov ola bilər. Güclü zərbələri var sağ ayağından. Bəli. Eşkinin. Eşkin pasını verdi. Batkışın olacak mı? Yox. Murat topa çalmadı. Murat. Bəli, uğurlu inşaat komandanın sponsorudur. Dəstək olub komandaya, qur komandasına bu çempionatda. İnşallah davamını görərik. Aydın, Qasımov Aydın, Texi Aydın özü. İyi. Nəsə ola bilər burada? Aydın. İyi Ermin, iyi. Patsibya. Nəsə ver, iyi. Yox. Çobana verimli zərbəsi dəqiq alınmadı. Qapının üstündən keçdi için. Rocky için. Eşkin, topa Eşkindir. Eşkin gedir, Eşkin gedir. Bəli, vaxtında müdaxilə elədi. Vaxtında müdaxilə elədi. Tural, Eşkin başladı. Bəli, hərəkət eləyən top, hərəkət eləyən top. Eşkin, Eşkin, qapıya zərbə vura biləcək. İyi, yox, olmadı. Moment axtarır, bəli, iyi. Qəşəb blokladılar, Şahinlə qəşəb blok gəldi. Eşkin. Yox, alınmadı. Eşkinin pası alınmadı. Bəli, ilk dəfədir B Liqasının oyunları Aura stadionunda keçirilir. Bildiyiniz kimi Asfar Arenada, Xətayda yer məhduddur. Saatımız, yerimiz məhduddur. Ona görə də biz bəzi oyunları Aura'da keçirməliyik. Mərkəzə Aydın, Texi Aydın, iyi. İstəyirli Aydın Qasımovdan zərbə gəldi. Bəli, başlamaq lazımdır. Əllə başlamalı qapçı. Buna diqqət verir hakim. Eşkin, Eşkini topladı. Baxır kimlə oynasın. Bəli, biraz çətindir bugün Eşkinə. Komanda lider də deyə bilərik. Son vaxt tək oyuncu, məcbur tək oynasın. Komanda yoldaşı onu başa düşmürlər. Bəli, 50 oyun var idi, oyuncunu tədiydi. Tural, fol elədi. Bəli, bugün qapıda Libertad komandasında biz Cəfərov Rüfəti görürük. Mikayaza da qədim bu günləri istirahət eləyir, çox güman ki. Zamindədim, yoxsa istirahətdədim, dəqiq deyəmərəm. Həsən zamindədir sadəcə. Bəli, Stenka quruldu. İyi! Oy, oy, oy. Babat zərbə idi, oyuncudan gəldi. 8 nömrəli oyuncu, uğur komandasının oyuncusu qəşəb bir zərbə ilə zərməni yenətdi. Aydın, Aydın, Qasımov Aydın, Aydın gelir, Aydın, Texi Aydın. Topladı, iyi! Qəşəb zərbə Aydından. Aydından qəşəb bir zərbə oldu. Komandalar hələ ki, düzdür 1-0 deyə sahib. Deməzdim, hansısa bir komanda daha üstündür. Üstün durumdadır. Sadəcə hesabda Libertad öndədir. Bəli, fol. Aydın Qasımov qaydaları pozur. 2-0-dır follar üzrə. Centilmen sayaq hərəkətlər. Centilmen sayaq hərəkətlər. Bəli, bu dostluq liqasıdır burada. Ancaq dostluq sayaq hərəkətlər olmalıdır. Qəşəng oynadı Şahin. Yəx, bəli. Aydınla Ermin birinin başa düşmədilər. Eşkin, Eşkin. Murad arxıya. Eşkin, avutu başlayacaq. Dalini pas, qəşək. Eşkindən, Eşkin aldı qəşək hərəkətlər. Bəli, çox çobu, çox çobu doğdu. Bəli, hələ ki orta temp görürük, yüksək temp hələ ki görmürük oyunda. Orta tempdir oyunda. Arxaya Elçinlə, Elçin. Qəşəy mərkəzə. 8 nömrəli oyuncu adlarını tam dəqiq bilməm. Oyuncuların yeni transferlərdir çünki. Elsevər, Elsevər gedir. Oy, oy, oy. Top çıxıb, bəli, hakim deyir top çıxıb.
Hakime de, hakime de. Hakime diyebilirsin, problem yok. 5 gün, 5 gün topladı, pas geçmedi. Eşkin topladı. İyi zarribesi, iyi. Vaxtında Şahin müdaxilə elədi, kömək elədi, Rüfət qaytarıb topu. Aydın, Aydın baxır, Aydın Texi, Aydın topa çox oynayır. Bas verəcəyim Aydın. Bəli, Elsevərə qəşək, ay, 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 ay. Elsevər, Elsevər, adı Elsevər. İyi, yes. Ne oldu? Fit yox deyə Murad, ne oynayınsan? Centermen sayağı hareket elədi sadece Murad. Bəli, topu da qaytardılar, bəli. Bravo, bravo, bəli, topu da qaytardılar. Geçek, böyle oynamaq lazımdır. Centermen sayağı, dost sayağı oynamaq lazımdır. Eşkin topadı, Eşkin. Eşkin özü, iyi. Blokladılar, bəli. 20 idi topu bloklayan. İyi, göylere, göylere getirdi top. Oyunun təxminən 11-ci, 12-ci dəqiqələri gedir. Elçin, Elçin, Elçin topadı. Elmin sıxır. İyi, yox, Elçin deyil, Elsevərdi. Top trildi, bəli, pressing öz bəhrəsini verdi. Elsevər. Elsevər başlayacaq. Elmin, qəşə oynadı. Elsevər zərbiyə çıxır, yox. Aydın, Aydın, Qasımov, Aydın. İyi, nəsə ola bilər burada. Aydın Qasımov, ne necək? Arxıya. Tural qəşəy bir pas, yox. Tural bir ixvat elədi. Bəli, Laçı. İyi. Bəli, Rüfətdən qəşəy bir. Sıfıra işla topu çıxartdı. Eşkin zərbəni vurmuşdu, 95 nömrəli oyuncu. Uğur Badamdağ komandası. Oy, oy, oy. Libertad komandasının kapitanı Xəlilov Məhəmməd. Bugünlər meydançada onu görmürük, çünki o zədəli idi. Çox boş bırakmıştı. Bəli, Rüfət nəyi çıxartdı. Rüfət möhtəşəm oynadı. Nəyi çıxartdı Rüfət. İyi, burada nəsə ola bilər. Salahəddin. Salahəddin. Optirildi mərkəzdə. Hücumda doğru komandası 2 nömrəli oyuncu. Optirildi arxaya 8 nömrəli oyuncu. Adların bir nəfər desiydi mənə daha yaxşı olardı. Murad oynadı başından, ama top komanda yol satmadı. Out, out başlıca Salahəddin. Elmin, Elmin topadı, Elmin. Top trildi, bəli, top trildi. İyi, nəsə olacaq, yox. Oy, sürüşür oyuncu, bəli, nəsə, əqqabda problem var. Salahəddin pası verdi, iyi, yox, yox, alınmadı. Uğur komandası müdafiədən hücum qurmaq istəyir. Elçin, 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 Elçin top bitirdi. Elçin top bitirdi. Oyna, oyna, top səndədir Elçin. Eşkin, Eşkin, Eşkin zərbələr vura bilər. İstəyən nöqtədə, istəyən yerdən vura bilər. Elçin, Elçin. Nəsə Uğur komandasında bir anlaşma. Aydın iyi zərbə vura bilər. Aydın, bəli, Aydından zərbə, Aydından zərbə. Bəli, bugün Aydın Qasımovun ilk oyunudur B Liqasında. Bugünləri bundan qabaqki turlarda Aydın Qasımov oyunlara gəlmirdi. Bu oyun çox ciddi olduğuna görə bugün Aydın Qasımov meydana görürük. Bəli, iyi, nəsə ola bilər burada. Boş qapıya, bəli. Əla, qolu vuran səhəmsə Salih idi deyəsən. Bəli, qəşək bir qol. Düz boş qapıya idi, amma genəli kombinasiyalı bir. Burada biraz fərqlidir. İyi, təkbətək. Rüfətdən qəşək oyun. Burada biraz fərqlidir. Meydançanın ölçüləri, yüngülvari fərqi var. Bəli, iyi.
Rakus da kamera üçün fərqli idi. Ona görə də biraz zoom azaldıq. Çox yaxından çəkiləyik bu oyuncunu onda biz. İyi. Aydın, aydın, iyi, aydın, özü, iyi. Boş kapı. Bəli, Aydın Qasımov. 3-0 Aydın Qasımov. Hesab fərqi çoxaldı. 3-0, 3 top, bəli. Aydın Qasımovdan boş kapıya zərbə. Boş kapı olsa da hesabda komanda önə çıxır. Önə gedir. O təxminən oyunda iyi zərbə ola bilər. İyi. Lokallar top qaradır. Biraz qara olmağı biraz pis deyəcək işte. Çünki topu tam rahat görmək olmur. İyi. Qəşək. İyi. Vurmaq lazımdır deyir. Eşkin deyir vurmaq lazımdır. Rüfət. Rüfət baxır. Rüfət. Yeniyəcək. İyi. Yox. Murad. Elmin. Elmin topladı. Eşkin. Eşkin Elmin barbası. Qəşək. Eşkin gedir. Eşkin. Eşkin. Eşkin özü. Vura bilər. Sola verdi. İyi. Boş mövqeyə. İyi. Bəli. Alınmadı. Zərbə alınmadı. Salahəddin. Elmin. Aydın. Aydın. Texi Aydın. Mərkədə doğru. Pasını verdi. İyi. Bir kasaniye. Gol. Bəli. Aydın sen vurdun Aydın. Qasımov Aydın. Bəli. Qolun müəllifi. 4-0. 4-0. Aydın Qasımov. Aydın Qasımov hesabı çoxaldır. 4-0 eləyir. Bəli. Rüfət deyir. Komanda yoldaşları motivasiya verir, boşanmaq lazımdır, oynamaq lazımdır axıra kimi. İlqar daxil oldu, Elnur bağışlayın daxil oldu meydançıya. Eşkin, Eşkin özü, neysə, komanda yoldaşlarını gözləyir. Kim gəldi köməyə? Eşkin özü, iyi. Neyse, hakimdən arazıdır Eşkin, iyi. Aydın, Aydın, Aydın burada mevzu atmaq istəyir. Çox güman ki, mən hiss elədim, onu gördüm də. Alınmadı sadəcə. Eşkinə top gəldi. İyi, vura bilər. İyi. Bəli, cərimədi. Fol. Bəli. Diqqətli olmaq lazımdır. Diqqətli olmaq lazımdır. Çünki çox təhlükəlidir. Buradan birbaşa qapıya Eşkin Tağıya vura bilər. Möhtəşəm zərbələr var bu oyuncunun. Uğur komandasının lideri. Uğur Badamdar təmsilçisi, Badamdar təmsilçisinin lideri. Eşkin Tağıyev, bəli, komandanın lideri. Bəli, Eşkin deyir, Aydın, sən gel o tərəfdə dur. Gözlə bir zərbə vurar, sonra yaxınlaşırsan. Aha, nəsil olacaq. Oy, nə oldu, nə baş verdi? Ha, top. Bir anlıq elə bildim, top qapıdan keçdi, fikir vermədim. Aydın, tek Aydın, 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 solan gedir, qəşək, pasını verdi, iyi, mərkəzə, bəli. 5-0 Libertad komandası oyunda möhtəşəm oyun nümayiş etdirir və komanda həqiqətən də, mən dediyim kimi, bugün sadəcə komandada Məhəmməd Xəlilov yoxdur, komandanın kapitanı da o da olsa, ümumiyyətcə burada dəlixana olardı. Çünki bu komanda Libertad heyətinə görə çempionatda ən güclü komandalardan biridir. Çox texnar oyuncular yığıblar heyətinə. Yəni peşəkar oyuncular mən deyərdim. İyi, Adlo Kasaniyə gedir hər şey. Tək Kasaniyə. Qapısı burada neyə bilər? Yazıq qapısı. Elçin pasını verdi. İyi. Qapıdan yuxarı. Bəli. O, təhbətək. Aydın, Aydın özü. Elmin, bəli, Elminin zərbəsi qapıdan çox yuxarı keçdi. Elminin zərbəsi qapıdan çox yuxarı keçdi. Elnur. İyi, yenə səhv, yenə səhv. Səhv dalınca səhv. Pres tətbiq edir Libertad komandası gördüyünüz kimi. Hiss edir və zəif nöqtəsində bunlar rəqibin.
Aydın, Aydın özü. Pasını verdi. Təşkilatla yumaq istəyir Aydın. Texi, Aydın, Texi. Texi gedir, Texi özü. İki nəfər arasından geçə bilmir. İyi Elmin. İyi Aydın, ay, Aydın Elmin. Bir-birinə başa düşmədilər. Taşkiyə top çatmadı. Sol. Eşkin, Eşkin özü. Yox. Alınmır, neyse alınmır bugün. Libertad komandası beton hörüb kapıda. Beton hörüb orada, beton divardır. Çünki ona görə də çətinlik çəkir komanda. Ne edəcək? Uğur komandası hər tərəfli çalışır. Nəyisə eləsin, əmə alınmır. Elçin bugün axırıncı da şutik oynayır deyəsən. Strahovka kimi. Özü tək. Pasını verdi. Vənəs ola bilər burada. Yox. Ne, narazıdır. Narazıdır Eşkin öz komanda yoldaşlarından. Bəli, bir hərəkətlə Rüfət təhbətəkə çıxardır. Elmini, Elmin özü, Elmin. Oyundu, oyundu. Elmin. Sərbəst, sərbədi. Aydın, Aydın topadı. Aydın topadı, Aydın Qasımov, Aydın. Texi oyuncu. Elminlə başlayacaq, Elmin. Elmin baxır. Eşan yoyundu Nizatla, Nizat. Nizat özü, bəli. Elmin. Elmin. Sola Aydın, Aydın. Aydın özü, Aydın. Topu iti out. Oyunun təxminən 22-ci dəqiqəsi gedir. Bəli, hesab 5-0-dır. İyi, Elmin. Patibia, iyi. Basını verdi, yox. Kapısı yerindədir. Eşkin. Eşkin özü qəşət texnik hərəkətlər. İyi. Bəli, 6-0. 6-0. Aydın Qasımov hesabı 6-0 edir. 6-0 edir hesabı. Bəli, sarı kart verdilər desin kiməsə. Baxın, vara baxın, problem deyil, vara baxın. Bəli, vara baxılacaq. Tərəddüd olunan qol, vara baxılmalı. Tərəddüd olunan. Sən yaxlaş, kapitansan sən. Kapitansan sən. Bəli, tərəddüd olunan qoldur. Ondan qabaq bir komanda iddiası var ki, fol var idi, zərmə zərbəsi olmalı idi, amma hakim oyunu saxlamadı. Ona görə də, bəli, mərkəz, bəli, hakim deyir, mərkəzdir, rahatlaşın, hər şey yaxşıdır, mən baxdım. Bəli, hesab 6-0-dır birinci taymda, 24-cü dəqiqə gedir təxminən. Birinci taym, yəqin ki, belə də bitəcək, əgər Libertad bir top da vurmasa. Uğur komandası hücumdadır. Hələ ki boşluq axtarırlar, boşluq axtarırlar. Rəqibin zaşitasında müdafiəsində boşluq axtarırlar, düzdür. İyi. Bəli, top çöldən idi. Buradan adam elə gəldi ki, top içərdən keçdi, amma yox. Aydın, Qasımov Aydın. O bağışlayın, Xəlilov Şahin idi. Oxşuyurlar uzaqdan. İkinci dəfə də demişdim ki, Xəlilov Şahin uzaqdan çox ya oxşuyur Aydına. İyi. Yox. ESV-ə də alınmadı kimsə keçmək orada. İyi. Yəqin ki, Elmin oynayacaq. Bəli. Aydın arxıya. Tural. Tural Rüfətlə. Rüfət. Birbaşa qabağa. İyi. Aydın, Aydınla interesli hərəkətlər. Aydın qabağa çıxdı sırası, yəni ki topu mənə ötürün. Aydın hər yerdədir, bugün Aydın hər yerdədir. Bir, deməli Zabat STD, Zabat STD oyundu.
Rabat Este demək Balarzadır. Belə hər iki, hər yerdə olan. İyi. Elmin. Elmin nə edəcək? Təhlükə ola bilər. Nəsə olacaq? Basını verdi. Esevə. Esevə baxır. Kimlə? Hara. Hara. Meydansa 500 metri deyil. Esevə. Yəni bu paslara bətəşi o. Aha. Ooo. Niye neyirsiniz kardeşler? Yani bırakmışık, bırakmışık. Hakimin öhtəri yok söhbəti. Ha. Bəli, Rüfət yerindədir. Şikinin zərbəsi, Şikin narazıdır. Komandalaşlarından bəli deyir ki, köməyə gəlin, oynamaq lazımdır. Niyə belə istəyirsiniz? Mən təkəm. Tək də çətin oynamaq. Rüfət hər ehtimala qarşı yıxıldı. Esevər, Esevər. Pas keçmədi. Eşkin. Eşkin pasını verdi. İyi. Oy, oy, oy. Rüfətdən mükəmməl bir seyf. Mükəmməl bir seyf. Bu komandası. Yəqin son hücumudur. Son hücumdur bu. Bəli, birinci time bitdi. Biraz kanala, deməli bu üçün like qoyun, şərh yazın, kanala abunə olun hələ buna deyilsə. Mütləq şəkildə oyunu da paylaşın orada burada. Qoy hamı görsün. Dincələr keçək ikinci time'a. Bəli, hörmətli izləyicilər, kanal abunəçiləri, birazdan ikinci time başlayacaq bu qarşılaşmada. Uğur, Uğur FC Badamdar, Uğur FC Badamdar, topu mərkəzə verin, topu mərkəzə verin, Uğur FC Badamdar Libertad qarşılaşmasına. Hələ ki hesab 6-0 Libertad komandası xeynədə, Zabrat təmsil xeynədə. Bəli, birazdan da yəqin ki başlayaq ikinci tayma. İnşallah birazdan fit. Ha, qalır. Cərmələr qalır, cərmələr qalır. Vaxt gedir yenə. Nəsə, məsələ uzandı, qapçı dəyişdi. Uğur komandasında qapçı dəyişikliyi var. Aydın ha, neyse eşkim, neyse müzakirələr. Bəli, birazdan fit olacaq və o ikinci time başlayacaq. Bəli, ikinci time başladı, fit alındı Elmin. Elmin qaytardı. Gentlemen sayaq hərəkətlər görür ancaq. Dostluq qalib gəlsin əsasında. Elnur, Elnur gedir, Elnur. Komandada Şidik, Eşkin. Bəli, fol. 6 oldu, bəli, 10 metrə. 10 metrə. Bəli, burada qeyri-standartdır. Qeyri-standart olduğuna görə nöqtə 7 metrə nöqtəsi burada 10 metrə qapıdan hesablandı. Bəli, kim qalib gələcək? Yox, qapıdan kənar keçdiyi zərbə qapının çərçivəsi düşmədi. Hesab da dəyişmədi. Bəli, 6-0-dır hesab. Birinci taymdan sonra xatırladım ki Elmin, Elmin topladı. Aydın, Aydın, Texi Aydın, topladı Texi Aydın, Texi gedəcək, Texi. Texi baxır, sağ Salahəddinlə oynadı. Salahəddin.
Mərkəz Elmin ilə Tural ilə oynayan Mədəlmin. Hələ ki Eşkinə top. Eşkin iyi qəşəng bir pas. Möhtəşəm bir pas Eşkindən gəldi. Eşkinə komandanın liderindən. Texi Aydın gedir mərkəzə. Tural Aydın. Blokladılar. Elinur qabağın kəsdi Aydın. Bəli. Komandalar haqqında qısaca biraz məlumat da verim. İkinci taymda vaxt edib Fariz. Tural yaxşı oynadı. Uğur komandası göy formadadır. Deməli komanda hal-hazırda 5 oyun keçirdi. 5 turdan sonra 5 məğlubiyyət, 5-0 xalı var. Axırıncı yerdə gedir turnir cədvəlində. 3 nəfər yaxşı oyunçu transfer edib komanda bildiyimə görə. İndi ən azı 2 nəfər, 3 nəfər də bugün görürük meydançada. Elsəvər. Bəli, Fariz əl oynadı. Libertad komandası haqqında deyə bilərik ki, deməli bir oyunu Tornado'ya məğlub olub komanda. Matador'la heç-heçə qaldılar bir xal oradan. Bir xal oradan komanda birinci turu buraxmışdı. Wolves'lə oyunu birinci turu buraxmışdı. 4 oyun oynayıb komanda. Bir heç-heçə. Oy. Bəli, gol. Qapı gol, bəli. Turaldan gol. Turala möhtəşəm bir gol deyə bilərikmi? Bəli, deyə bilərik. Qapçının səhvi də var idi əlbəttə ki orada. Yaxşı gol idi. 7-0 hesab. 7-0. Nəsə həvəsdən düşdü komanda deyəsən. Çox həvəsdən düşüb komanda deyəsən. Eşqin də baxıram həvəsdən düşüb. Nəsə xıra kimi oynamaq lazımdır. İyi. Nəsə olacaq. İyi zərbə ola bilər. Zərbə ola bilər. Yox. Kömək yoxdur, çətindir. Tək oynayır oyuncular. Çətindir. Bir-birini tam yaxşı başa düşmürlər. Və Libertad komandası 7 xalı var səhrəməmizə. Bir məğlubiyyət deyə çəkək, 2 qələbə. Bundan qabaqki oyunda 3-cü tura səhrəməmizə Libertada qarşı kəmbək eləmişdi komanda. 4-cü turda. Aydın. Aydının pası, ay. Elsəvər başa düşmədi Aydını. Aydını başa düşmədi Elsəvər. Mərkəzə. Ataka. Səbəb ola bilər. Yox. Eşkinə saxladılar. Eşkin pasını verdi. İyi. Oy. Top ayaq otumadı. Ataka davam edir. Oy. Gözəl bir hərəkət oyuncudan. Aydın yerinə göstərkən əlini oynamaq istəyirəm. Amma bu hərəkətlər texnar oyunçulara çox məxsusdur. İyi Elmin. Bəli, Libertad komandası hal-hazırda yaşıl zonada deyə bilərik ki, təxminən Aydın zamaq elədi. İyi, Texnar oyuncu, həqiqətən də toplanıca rəftar edir. Fikir verin, toplanıca rəftar edir ki, həqiqətən də bu uşaq texidir. Bu adam texidir. Rüfət. Salahəddin. Aslında bir yerde Elmin. Fit yoxdur, oynamaq lazımdır. Bəli, möhtəşəm zərbə gəldi Eşkin Tağıyevdən möhtəşəm bir zərbə və təsəlli topu hələ ki vurdular, bir topu vurublar. Qəşəng zərbə idi. Hani belə zərbə, zərbəyə qoymaq olmaz. Eşkin sağı çox güclüdür, çox sürətli toplar, çox sürətlə gedir. Elə bir gülalı soldur, Eşkin sağdır. Yəni bu iki oyuncu bir yerdə oynasa, məncə bir komandada çətin olar rəqibə, çox çətin olar. Soldan gülalı, sağında Eşkin. Sağ və sol. Və vara baxılır, ondan qabaq bir təddi olunan bir moment var idi. Mərkəz, bəli, gol. Haşim gol dedi. Oy, az qala Elminin zərbəsi qapıya gedəcəkdi.
Belor komandası bir toptan sonra biraz canlandı. Yaşa bir pas. Eşkin. Eşkin her yerdedir bu günleri. Eşkin her yerdedir. Libertad komandasında Aydın. Bu Uğur komandasında Eşkin'dir bu günleri bu funksiyonu yönetiren. Her yerde, her bir noktada, her bir vakit zaman. Aydın. Oyunda, oyun topsu da oyundur. Aydın. Aydın özü. Aydın, tek Aydın gidiyor. Merkezde tek Aydın. Arkaya oynadı. Salahettin. Keşke düşünülmüştü. Eşkin basını verdi. İyi. Oy. Babat biz. Keşke düşünülmüştü ama top kaplan geçmedi. Şahin. Xəlilov Şahin. Sağa. Tural. Bağışlı Nicat. Bəli, gol. İkinci topu vurdu Uğur komandası. 7-2 oldu hesab. 5 top fərqinə düşdü. Təslim olmur komanda. Bəli. 7 topu baxmayaraq təslim olmur. Əsil. Bak, belə deyək. Qələbə ruhu var komandada. Komanda ruhu var. Bu da qəşəng bir. Bu da əlbəttə ki, komandanın əzimkarlığını göstərir. Faris Naruşen yenəmişdi. Nicat gedir. Nicat. İyi. Tex Aydın. İyi. Özü. Zərbəsi. İyi gol. Bəli. Sobanov elmindən. Daqqəşəy Dabavka gəldi. Hesab 8-2 oldu. Hesab 8-2 oldu. Bugün qollar çoxdur. Maşallah 10 dənə top görmüş yürcək oyunda. Yenə mək istəyirlər. Nəsə Eşkin orada öz sözlərini, öz radlarını bildirir. Murad deyəsən qapıya keçəcək. Eşkin özü qapıya keçdi. Bəli, Eşkin özü qapıya keçir. Bəli, Eşkin özü bezdi. Axır dedi ki, qardaşlar, mən özüm də özüm qapıda. Siz gedin orada özünüz oynayın. Mən oynamaq istəmirəm. Siz mənim əvəzimi oynayın. Mən qapıda duraram. Siz hokka veriyorsunuz orada. Həqiqətən hokka veriyor. İyi. Rüfət vaxtında müdaxilə elədi. Muradın zərbəsini blokladılar. Bəli. Qəşəng bir pas. İyi. Oy. Axıra kimi oynadılar. İyi. Yer vaxtında vurmaq lazımdır. Vaxtında. İyi. Boş kapıdır. Bəli. Çexi Aydın. İyi. Gol. Bəli. Çexi Aydın. Boş kapıya. Vurdu. Bəli. 9-2 oldu hesab. Çox böyüyür getdikcən. Faris. Başa düşmədilər sənə Faris. Eşkinlə Faris bir-birini anlamadılar. Bəli, top itirildi. Top itirildi. Faris top itirdi. Eşkin özü. Bəli. Tək edir. İyi. Oy. Gözəl gol Eşkin Tağıyevdən. Qapıda dura-dura gəldi gol vurdu. Oyuncu bax belə. Əsr qapıcıya layiqli oyun. Gözəl qoydu, həqiqətən də mükəmməl bir qol vurdu. Kadra düşdü, ləyala düşdü məndə. İkinci kamerada düşübsə, qəşəng bir təkrara gələcək topun. Eşkin Tağıyevin qəşəng 9-lu qollarımız burada görmüşük. Keçən 3-cü turda, 4-cü turda səhvən, 4-cü turuydu bəli. Baku United'in qapısına. Bir başa 9-da, 7-da top. Texi Aydın Texi. Özü, öyle. Oy. Oyunda, axıra kim oyna. Zərbə alınmadı, yuxarı. Bəli, Texiyə qarşı çobud oynayırlar. Texi oyuncular həmişə qarşı çobud oynanılır. İyi, yox, alınmadı. Texi həmişə mərkəzdə olmaq istəyir. Qasımov Aydın, Texi.
Şedevren Sabik. Esas hücumcularından biri, esas oyuncularından biriyim. Bugün bu turnuvada Libertad'ın heyetindedir. Kural arkaya. Rüfet. Rüfet bu turnuvanın en geçe kapsalarından biri sayılabilir. Biri Zaur Avro komandasından diyelim. Hele kalıcıda en mühteşem kapsısı sayılabilir Zaur bu turnuvanın. Rüfet de bu kapsalardan biridir. Ümumiyyətcə Libertad komandasında 2 dənə güclü qapısı var. Birinci qapısı, ikinci qapısı söhbəti yoxdur. Bir oyun bir nəfər durur, obisi oyun bir obisi durur. Yəni qədim bir oyun, bir oyunda Rüfət. Bir-bir əlinə sıralamayan dururlar. Çünki ikisi də çox güclü qapısılardır. Hansısa birin daha vurğulamaq olmur. Və adətən komandalarda iyi göylərə getir zərbə. 8 nömrədən adətən komandalara birinci qapısı daha əsas, daha güclü sayılır. Amma Libertad komandası belə deyil. Libertad komandası maşallah. Harada güclü oyuncular var yığıb, süpürüb gətirib komandaya. İyi. Eşkin özü. Alınmadı. Kural. Axıra kimi oynadılar. İyi. Eşkin. Eşkin Əmir pas, iyi. Az qala, qapıya qovurmaqdır Rüfət. Bəli, Eşkin Tağıyev başladı. Qapıya vura bilər, bəli, birbaşa qapıya da vura bilər. Hakim deyir, bəli, kornerdir hakim, Vlavoy. Oyunda təxminən 40-cı dəqiqə gedir. 39-40-cı dəqiqə gedir. Bəli, Eşkin qapısı olaraq qabaqda oynayır. Qapını tez-tez boş qoyur. Şahin. Komandan kapitan deyə bilərik. Komandan deyə bilərik. Kapitan da həm Məhəmməd, həm Şahin ikisi də. İyi! Qəşək, bəli. Eşkin həm hücumda da yaxşı oynayır, həm qapıda da. Şahin. Aydın. Dexə Aydın özü. Elmin. Elmin mərkəzə. İyi. Pasını verdi. İyi. Yox, vaxtında Eşkin çıxdı. Eşkin özü gedəcək. Pasını verdi. O, iyi. Ay. Bəli, mükəmməl oyunçudur. Eşkin Tağıyev. Qəşək stink oynamışdı. Muradla çatmadı. Topa sadəcəm. Rüfət. Qural. Aydın, Texi, mərkəzə, qapıya vura bilər, yox, iyi, bəli, qol, yenə Çobanov elmindən gəldi, qol, bəli, yenə Çobanov elmindən qol gəldi, hesab katastrofik dərəcədə böyüyüb, hesab katastrofik dərəcədə böyüyüb, 13-dür, 7 top fərqi var oyunda. Uğur komandası görək nə təklif edəcək. İyi. Yox. Top qapıdan yan keçdi. Zərbədən sonra. Aydın. Aydınla Şahin uzaqdan kameradan çox bir oxşuyurlar. Adam arada səhv salıq iki oyuncuna. İyi. Nəsə olacaq burada. Yox. Zamaqda. Cavid top itidi. Oyunun bitməyinə təxminən 10 dəqiqə vaxt qalır. Oy, başa düşmədilər bir-birlərini. Bu iki texnar oyuncu. Bəli, mən istəyərdim ki, Məhəmmədlə Aydının oyunu bir yerdə görəm. Elmin, Aydın və Məhəmməd. Bu üçlüyü bir yerdə görmək istəyərdim. Ümumiyyətcə, mən bu günlər onu gözləyirdim. Sadəcə yenə də Məhəmməd hərəkət travmasın sağaltmayıb. Aydın özü. Aydın gedəcək tək. Basını verdi, iyi. Cavid, arxaya, Aydın. Aydın çox rahat oynayır, Kişiyevən gözə rahat oynayır. Bu texi oyuncu. İyi. Oynamaq lazımdır. Fit olmayıb, oynamaq lazımdır. İyi, bəli, təkbətək, iyi. Oy, Eşkin Tağıyev topladı, iyi. Özü, iyi.
Eşkin hesabı değil, Eşkin. Oyun getmir, yazık kapıya durup özünü inesin. Mecburdu, kapısı da yoktu normal. Komandada mecburdu Eşkin dursun. Bir tane güçlü kapısı olsaydı komandanın, bence komanda biraz daha farklı oyun gösterirdi. Çünkü oyuncusu cahetten komandanın oyuncuları yaxşıdı, böyle deyirəm. Oyuncu cahetten komanda oyuncuları nabor komplektasiya eladı. Evet, top çıxdı. Kapıdan başlayacak. Eçin, Rocky Eçin daxil oldu meydançıya. Eçin Qeşay Postabanla Eşkin. Eşkin baxır solla. Yox, ne olacak indi, ne olacak? İyi pas vermeye lazımdı yakin ki. Eçin gidip gizlenip hamın arka top gözlüyor. İyi Qeşay. Ya dediğim kimi Uğur komandasının yeni transferleri çok mükemmel. İyi. Yox, alınmadı zərbə, alınmadı zərbə. Çox qəşək komplektasiya olub, yani oyuncular heyət çox qəşəkdir. Prost sadəcə bir iki oyunda yəqin ki oynamaq lazım bir yerdə və nəticə olacaq. Cavid gedir, Aydın, Aydın özü, Aydın. Oy oy oy, Aydınlar hərəkətlərə bax. Aydının Texi Aydın, bəli. Texi Aydın, Rüfət özü. Rüfət hokka veriyor. Ne eləmək istiyor? İyi. Bəli, Murad. Murad golü vurdu boş kapıya. Boş kapıya. Murad Bastanov. Murad Bastanov boş kapıya vurdu. Hesap 14 oldu. Esever. Arxaya. Şahin. Padavac edir. Eçin, işte bu rok geçin. İyi, Eçin özü. Şey pas arxaya. Her şey qaydalarda çerçivəsindeydi. Aha. Heç kim yoxdur, kömək yoxdur, dəstək yoxdur. Kim oynasın? Dəstək yoxdur, kömək yoxdur. Qəşəng bir pas. İyi. Qəşəng bir zərbə idi. Qəşəng kombinasiya qurulmuşdu. Eşkin. Eşkin qəşəng pas verdi orada. Sadəcə iyi. Az qala, az qala. Yenə Eşkin qapıdan çıxarkən səhv edə bilərdi. Aydın, Aydın özü, Aydın. İyi. Eşkin gedir, iyi. Özlərə vura bilərdi, amma iyi. Yaxşı olacaq. Pas vermək lazımdır. Murad yenə də vura bilmir qapıya. Qapı boş demək olar, kömək yoxdur Aydın özü tək. Sever, Salahəddin, Aydın, Aydın özü Sakrayda, Şahin iyi, oy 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 oy, 20'nin zərbəsi kapıya düşmedi. Yox, belə zərbələrlə Eşkinə gol vurmaq olmaz. Top çıxdı. Oyunda 47 dəqiqə gedir, təxminən 47-46 dəqiqələr gedir. Oyunun bitməyə təxminən 3-4 dəqiqə vaxt qalıb. 3-4 dəqiqə hesab 14-dür. İyi Murad, iyi. Oy oy oy, Muraddan zərbə, amma top qapıdan yan keçdi. Qəşəng oynadı Murad Aydınla. Oy oy, hakikaten de bu oyuncunu görmeye değer. Bu oyuncunu görmeye değer. Eşkindi, Aydındı, iyi. Eşkin postu kapıda görmek istemir, istedik o meydançıda görey. Sadece mecburiyet karşısında Eşkin bugün kapıdadır. Neynesin, kapçı yoktu komandada. İyi. Özü. Sonra hücuma geçirler Murad. Murad özü. İyi, yox, top itirildi. Şahin, Elmin, Esever. Yaxşı,
Murat. Özü Murat, bəli. Farizdir o. Yox, Fariz deyil. Seçin. İyi, eliş deyirlər. Ay, özüntüdür. Elmin gedir, Elmin. Ezu, 99 numara. Oyun çok iyi, nesi olacak bura. Pas vermeye lazım mıydı, gecikti. Elmin. Kimle oynayacak Elmin? Pasını verdi, Tixi baxır. Tixi, arxaya Elmin. Elmin, iyi. Zərb olabilir mi? Şahin, iyi. Eşkin topladı, Eşkin gedir, bəli, sürət yığır, iyi. Nesi olacak? İyi, gol olabilir burada. Boş kapıdır. İyi. Oy. Eşkin ne hokkalar veriyor bugünleri. Eşkinle mükemmel hareketler ancak görüyoruz biz bugünü. Aydın topladı. Tek Aydın. Zamak elədi. Hamlal attı. Köşe bir pas. İyi. Eşkin hem kapıda yaladı hem onun kimi. Oy. Hakikaten de bu oyuncu. Şedevralini bir oyuncu değil, şedevralini. Nicat, Aydın'dan, Aydın ve Eşkin bugüne hokka verirler. İkisi de pasi bir taraftan. İyi, nesi olabilir? Bəli, Soban Elmin golü vurdu. Bəli, Soban Elmin'den gol geldi. Bilmem 4'tü, 5'tü top vurmuşu Elmin. Hesap yine 11 top. Komanda çok gol bırakır her oyun deyirdim. Mədinat çok gol bırakır. Aydın bugünleri Məhəmmədin formasında. Oy, güzel bir pas. Nicat. Elmin. İyi. Oy, güzel zərbə. Güzel zərbə. Oyunun bitməyə təxminən 1 dəqiqə vaxt qalır. Təxminən 1 dəqiqə vaxt qalır. Bəlkə də az, bəlkə də artırsa gəl çox. Aha, Tixi Aydın bugün çəkir yanda. Fahiddin. Top siz de oynayın. Aydın. Tixi Aydın'a top, Aydın. Beşik pas mərkəzə, Tural, iyi. Sağa. Elmin. Mən deyirdim ki, bugün Libertad komandası növbəti qələbəsini kazandı, Uğur komandası yenə məğlub oldu. Çünki bu qədər fərqi qapatmaq bu vaxt ərzində çətin olacaq. Komanda çox boş bıraxıldı. Birinci taymda 6 topla, 6-0 hesabıyla geridə oldu. Ona görə də çox top çıxmayıb. Bəli, çox momentlər boşa verdilər. Qəşəy zərbə idi. Eşkindən qəşəy bir zərbə, amma top kapıya getmədi. Uğur komandası ola bilər, sonuncu hücumudur. İyi, Aydın özü. Bəli, Aydına qarşı fol. Elmin. Cavit. Top çıxdı. Bəli, oyun bitdi. Təbrik edirik. Təbrik edirik. Libertad komandasının qələbi ilə Uğur komandasına növbəti oyunlarda uğurlar arzuluyordu. Çünki baxmayaq komandası adı uğurdu. Hələ ki uğur qazana bilmir bu komanda. İnşallah növbəti oyunlarda qazanar. Libertad komandası bir daha təbrik edirik. Kanala abone olun, kanala abone olun, şərh yazın, like verin. Bəli, de, o söz de, o burada de. Qısa konkret, zabat istə gəlsin. Qısa da sağ olun, siz de sağ olun. Bəli, oyunu izlədiyiniz için sağ olun, minnətdaram. İnşallah gələn görüşlərə sağ olun, sağlıqla qalın.